Sazın sözün ışığında yeniden hamınızı hoş gördük. Bugünümüz sazın sözün ışığında hem de hoş bir soraqla açılır. Karşımızda bir çox kitablar var. Bu kitablar Azərbaycan Aşıqlar Birliği'nin son zamanlar hazırladığı işlerdir. Ve biri-birinden de maraqlı kitablar istedim. Onları da size bir təqdim edelim. Sazbəndlik sənəti ve sazbəndlər kitabı yeniden ışığı üzü görürdü. Bu bir müddət öncə də ışığı üzü görmüşdü, ama daha mükemmel şekilde ilk dəfə sizə təqdim olunur. Musa Nəbioğlu hazırlayıb mənim elmi məsləhətçiliyimlə. Bu kitabda büyük sazbəndlərdən ta 16-cı əsrdən başlayan, indi yaxın keçmişdə gördüyümüz usta xudu və digər böyük ustadları hamısından bağlı portret oçerklər var. Bu kitabı görməyiniz və tanış olmağınız çox yerində olar. Ən nəhayət büyük bir ustadın, şair ağacının, bilirsiniz, Borçalı aşıq mühitinin ərsəyə gətirdiyi nəhəng sənətkar, şair ağacının şeirlər toplusu ərsəyə gəlibdir. Bu kitabda da çox maraqlı mətləblər var, dastanlar var, müxtəlif aşıqların repertuarından yazıya alınmış şair ağacanla bağlı əhvalatlar var. Bu kitabda yəqin ki, saz sevərlər üçün çox dəyərli bir iş olacaq. Ən nəhayət biz siz yaxşı tanıdığınız ustad bir sənətkarımızın Cavid Əmir Aslanovun kitabını hazırlamışıq. 85 yaşındadır, Şirvan aşığıdır, bu saat İsmailli'da yaşayır. Həm də şəhid atasıdır, onun oğlu torpaqlarımızın azad olunması yolunda şəhid olubdur. Bu kitabda da Azərbaycanın milli, belə deyək ki, müstəqillik düşüncəsini, Azərbaycan milli mənəvi varlığına həsr olunmuş çoxlu şeirlər var. O mənada bu kitabın da saz söz ictimaiyyətinə ərmağal olunmasını biz özümüz üçün çox əhəmiyyətli saydıq. Verilişimizə gəlincə, verilişimiz ustad bir sənətkara həsr olunubdur. İncəli Kərəm, Kərəm Nəsibov. Bu ustad aşıq sağ olsaydı, bəlkə də indi elə yenə də yanımızda oturardı və üzbəyəz söhbət eləyərdik. Yəni, ömrünün yaşamaq imkanı olan hissələri də var idi. Amma çox gənc yaşlarında, təqribən 50 yaşlarında dünyasını dəyişdi. Kərəm, amma o qısa ömrünün içərisində Azərbaycan aşıq sənətinə çox dəyərli incilər bəxş elədi. Xüsusən də Qazaq Borçalı aşıq mühitinə mənsub olan ifaçılıq ənənəsini, xüsusən də Kamandar Əfəndiyev yolundakı ənənəni, yəni Borçalı aşıq məktəbinə məxsus keyfiyyətləri öz sənətində yaşatdı və sevdirdi. Mənsub olduğu el İncə elidir, İncə dərəsi elidir. İncə dərəsi Qazağın xüsusi bir bölgəsidir. Burada aşıqlıq boya boy, kənd bə kənd düzülüb gedir. Çox böyük aşıqlar çıxıb bu kənddən. Qaymaqlı Abdudan, Cəlal Qəhrəmanovdan, üzü bu yana, belə deyək ki, Şəmistan oğullar nəsilinə qədər hamısı böyük aşıqlardır. Və buradan da Kərəm kimi bir aşığın çıxması da təsadüfi deyildi. Yəni Kərəmin mənsub olduğu el İncə Dərəsi Qazaq mahalında məxsusi bir aşıq zolağı olaraq keçməkdədir. Gözünü o mənada saza açmışdı, sazın içində böyümüşdü və sonra da sənətə o çox urvatla, çox yüksək bir templə gəldi. Özünün sənət dərsini İncə Dərəsində böyük ustadlardan almışdı. Qaymaqlı Avdiya da çox diqqət yetirirdi. Amma gözündə, könlündə bir ustadın yanına doğru getmək eşqi var idi. Kamandar Əfəndiyevin və gənc yaşlarında Kamandar Əfəndiyevin yanına gedib onun sənət dərsini öyrənmək üçün izin istəyir. Kamandar Əfəndiyev ilk olaraq deyir ki, oğul, bir ağız oxu, görüm nə cür oxuyursan. Oxuyur. Oxuyandan sonra Kamandar Əfəndiyev birbaşa adamların yanında deyir ki, bu ki Kərəmin özüdür. Yəni Kərəm yanğısı, Kərəm nəfəsi İncəli Kərəmdə, yəni Kərəm Nəsibovda o ilk məqamdan o qədər gür görünürdü ki, və o səbəbdən də bu Kərəmin özüdür vurğusu o anda onun üstünə gəlir və sonralar bütün zaman ərzində 5 il qulluq evi ustadına. Bu 5 ilin ərzində püxtələşib və püxtə bir sənətkar kimi Qazaqda, Borçalda, hər yanda böyük bir sevgi qazanıb, məhəbbət qazanıbdır. Və xatırlayıram ki, müharibə illərində, yəni Qarabağ müharibəsinin o çətin dönəmlərində bütün cəbhə bölgələrini gəzərdi və əskərlərin qarşısında, ordunun qarşısında
Koroğlu havaları oxuyardı, vətənpərvərlik havaları oxuyardı və öz sevgisini də göstərərdi. O mənada mən istəyirəm ki, bugünkü verilişimizdə aşıqlar Kərəmin sözlərini oxusunlar. Amma ilk olaraq istəyirəm ki, bir lent yaddaşına, video lent yaddaşına boylanaq. Kərəmin tarixi kimliyi, sənət kimliyi ilə bağlı müəyyən təsəvvürləri oradan alaq. Yəqin ki, lent yaddaşından sonra aşıqların ifasını dinləmək hamımızın ürəyindən keçir. Çünki Kərəmin
çox sevdiyi havalar səslənəcək. O cümlədən İncə Dərəsinin havası olan İncə Gülü də səslənəcək. Və o yolu oxuyan aşıqlar, o ləmsi daşıyan aşıqların səsləri eşidiləcək. Mən ilk olaraq istəyirəm ki, bizim istedadlı ustad aşığımız Avdı Musayev ustadla bağlı bir iki kəlmə ürək sözündə desin, sonra dübeyti havası üstündə Kərəmin sözlərini oxusun. Buyur. Çox sağ olun Məhərrəm müəllim, mən də sizləri, bütün tamaşaçıları salamlayıram. Sizə öz minnətdarlığımı bildirirəm öz adımdan, bütün Aşıq Kərəm sevərlər adından, Aşıq Kərəmin ruhu şad olsun. Olan. Sizə minnətdarlıq eləyirəm ki, bu bütün ustadları burada nə təri ki lentə alırsınız, nə təri ustadların yaradıcılığını keçirirsiniz burada. O cümlədən bugünkü gündə Aşıq Kərəmin yaradıcılığına belə baş vurduğumuz üçün, baş vurduğunuz üçün sizə öz təşəkkürümü bildirirəm. Var olasınız.
şəkərəm durma pəsdə. Şəkərəm durma pəsdə. Sən bu meşqdə bu həməsdə bu həməsdə ney bu həməsdə. Qaldır misli cəngimizdə Sən də yüzəl cinasasım acəyirə Dim acəyirə dim atərbəm Çox var olasan, onu deyim ki, Kərəm həqiqədən bir saz qeyrətkəşi idi. Sazın vurğunuydu, sazın məcnunu da demək olardı. Çünki Kərəm bütün hallarda sazı bağrına basandan sonra dönür ayrı bir adam olur diyor. Həmişə elə gördü onu. Və o mənada onun o sazı söylədiyi sözlərin içərisində də bütün ruhu ifadə olunur. Sən də onu gözəl təqdim elədin, var olasan. Sağ olun. Qazaxda... Borçalıda harda saz səsi gəlirdisə, oradan həm də Kərəmin səsi gəlirdi, nəfəsi gəlirdi. El xalq onu çox sevirdi. O cümlədən də öz doğma yurdu İncə dərəsindən. Və İncə dərəsinin məşhur bir havası var idi ki, İncə gülü qaymaqlı avdı yaratmışdı. Əvvəllər ona avdı gülü deyirdilər, sonra özü də istədi ki, İncə gülü kimi oxunsun. O İncə gülü havasının çox meyli, məhəbbəti var idi. Mən istəyirəm ki, bu yerdə İsmail İncəli, Kərəmli elə bir sözünü oxusun ki, onun o incə gülünə bağlı olan telləri görünsün və xüsusən də bir aşıq kimi təbiətində, ruhunda hansı keyfiyyətlər var, o bu sözlərdə görünəcək. Meydan aşıqımızın.
bişəm, qayba bişəm, qayba bişəm, məlay balay. Sağ ol İsmail, bu şehirdə həqiqətən Kərəm özünün avtoportretini yaradıbdı. Onda mərdlik, halallıq, dürüstlük, səxavət, bütün bu keyfiyyətlərin hamısı var idi. Və bir də bir Kərəm incəliyi var idi. O incə dərəsindən gəlirdi. Şehirdə də deyir, incədənəm, ona görə bu incəliyim. Yəni Kərəm incəliyi hər mənada, hər yerdə görünürdü. Oxunuşundan tutmuş yeriş duruşuna qədər. Hər yerdə Kərəm özünə məxsus bir incəlik ortaya qoyurdu. O da onun gözündə, könlündə olan zərifliyi idi. Onu da təqdim elədiyin üçün var ol. Aşıq Kərəm Nəsibovun çox maraqlı özünə məxsus tərəfləri var idi. Onun biri də dastan danışanda və yaxud sənət meydanına çıxanda müxtəlif obrazlara girməsi idi. O Kərəm obrazından tutmuş Aşıq Ələsgər obrazına qədər ən müxtəlif rollar oynayıb. Niyə mən bu fikrin üstünə gəldim? Vaxtı ilə Aşıq Ələsgərin yubileyi olanda Qazaqda Aşıq Ələsgər obrazını oynamaq üçün Kərəm seçilibdi. Kərəmin o aktyor təbiəti, aktyor obrazına girmək məharəti diqqət çəkmişdi. Ona görə də onun ifasını təkcə Qazaqda yox, sonra Bakıda və Moskvada Aşıq Ələsgər yubileyində də dinləmiş və bəyənmişdilər ki, Aşıq Ələsgər rolunu nə qədər gözəl oynayıbdır. O mənada onun irsini və sənətini davam elətdirən yeni nəsillərdə də mən o keyfiyyətləri görürəm və hərdən öz-özümə düşünürəm ki, Kərəmin yaxşı ki, bu keyfiyyətləri incədən olan aşıqlara adlayıb və o yaşamaqdadır. İndi Afiq Akifoğlu'nun ifasında bir orta sarteli işitəcəyik və orta sarteli dinləməklə bərabər həm də mən gözümün önünə gətirirəm ki, Kərəmin tam belə deyək ki, yolunu da olmasa, amma obrazını yaratmağa doğru gedəcək. Meydan sənindir.
gözler baş açır. Afiq, rəhmətliklə mən yaxın dostuydum və həqiqətən onunla münasibətlərimizdə həmişə görürdüm ki, qarşımda bir halal aşıq var. O halal aşıqlığı ifadə edən onun həm səsi idi, həm sazı idi, həm də ürəyi idi. O keyfiyyətlər özündən sonraki aşıqlara ötürübdü. İlham Aslan Bəyli də, sən də Kərəm keyfiyyətlərini görmüşəm və həmişə deyirəm ki, Kərəmin gözəlliyi və sənətinin uğuru oradadır ki, o özündən sonra gələn insanlara, aşıqlara öz sənət keyfiyyətlərini mənimsədə bilir. Gördüm səndə də, var olasın. Çox sağ ol. Bu günlərdə verilişimizə hazırlaşarkən aşıqlarla söhbət eləyirdim. O cümlədən bizim ustad aşıqımız Şaiq İncəli ilə də danışdım. Dedim, Şaiq, sənin səsin bütün hallarda ədalət nəsib ova oxşuyur. Amma incə dərəsindən olduğun üçün Kərəm İncəliyə qulluq eləmişsəm, dedi, Aşıq Sadığa qulluq eləmişəm, amma bir ayrı söz də dedi. Dedi ki, biz gözümüzü açandan İncə dərəsində Kərəm Nəsibovun səsini eşitmiş. İncəli Kərəm bizim üçün ruhumuzun aşıq ruhuna köklənməsində birinci dərəcəli rol oynayan adamlardandır. O mənədə İncə dərəsindən içim mən qarışıq. Nə qədər aşıq çıxıbsa elə hamımızın ustadı Aşıq Kərəmdir. O səbəbdən mən bugün verilişdə bir daha onu salamlayıram və istəyirəm ki, ustadın sözlərini bir özünə məxsus yolla təqdim eləsin. Meydan sizindir. Sazımdakı tellər məni demə vaxtsız itirəcək aylar məni, illər məni. Kimler ya da düşer oldu.
düşer oldu, kanlı bağrım düşer oldu, kanlı bağrım düşer oldu. Derdi kalem ay derdi kalem ay derdi kalem. Ahır başa düşer oldu, ahır başa düşer. Düşer oldu, kanlı bağrım bişer oldu, ahır başa düşer oldu, nazlı yarım güller beni. Çalış ucalmağa, sənətində bac almağa, gör qoyar mı qocalmağa, qədir bilən ellər məni. Ustadımızın ruhu şad. Var o, şübhəsiz ki, saz və ellər həmişə Kərəmi qocalmağa qoymayacaq. Amma Kərəmin ömrü də ona qocalmağa imkan vermədi. Orada bir şeirin bir yerində deyir ki, demə, vaxtsız itirəcək, aylar məni, illər məni. Amma elə oldu, təəssüf ki, elə oldu. Kərəm ömrünün çox o qaynayan, çağlayan bir dönəmində saz sinəsində, meydanda ürək ona vəfa eləmədi və bizi tərk eləyib getdi. Ruhu amma, şad olsun. Ruhu şad olsun. Amma onun sənəti, sözü və səsindəki və ifasındakı o yanğı, Kərəm yanğısı həmişə yadımızdadır və sənət boyda davam eləyəcək. Siz də var olun. Sağ olun, məhərəm. Dünyada, xüsusən də sənət dünyasında çox qəribə hadisələr olur. Bir də görürsən ki, insan doğulduğu gün dünyasını dəyişir. Bir də görürsən, başqa bir hadisə olur. Sənət aləmində bunun sirri nədir? Sazdadırmı, şeirdədirmi, poeziyadadırmı, ruhlar aləmindədirmi? Haradadırsa bir sirr var olmağına. O sıradan da Kərəm Nəsibovun, Kərəm İncəlinin də doğulduğu gün dünyasını dəyişməsi sirli bir məsələdir. O 1995-ci ildə, Martın 10-unda anadan olduğu gün dünyasını dəyişibdi. Bu, saz aləmindən, yəni sənət aləmindən gələn bir görüntü kimi təkcə Kərəmə aiddir. Çox qəribə sənətkarlar var, təkcə bizdə yox. Dünyanın ən müxtəlif yerlərində bu cür vaqiyələrlə üzbəüzdürlər. O səbəbdən də Kərəmi tanıyanlar, onu sənətinə və özünün varlığına bağlı olanlar Kərəm dünyasını dəyişəndən sonra qəribə şeirlər yazıblar. O şeirləri yazan adamların bəzilərinin adını mən xatırlayıram. Alı Babanın və Mirzə Əli Məcidovun, o cümlədən də Məzahir Yaqubovun adını çəkəm. Amma bir sənətkarı xüsusi deyəcəm, bu Şamil Salahlıdır. Şamil Salahlının
Kərəmə yazdığı şeirin içərisində elə bir obraz yaranıb, elə bir möhtəşəm portret cızılıbdır ki, bu şeirin içərisindən Kərəmi tam olaraq tanımaq mümkündür. İstəyirəm bu yerdə istedadlı aşığımız Şahin Süleymanov ağır şəhərli üstündə həmin sözlər oxusun. Kərəmin obrazını, Kərəmin dünyadan köçməsində yaratdığı o niskili şairin könlündə nə cür gerçəkləşibdir, onu təqdim eləsin. Balabancı qardaşımız da dəstək verəcək. Buyursun.
səsindir gəyən sulas dünyasına gəlməyim. Çətindir gəyən sulas dünyasına gəlməyim. Yaxşı bilirəy bilən mənim tək gəzəyim. Yaxşı bilirəy bilən mənim tək gəzəyim. Agahdın özünə nəyzəy alın fələyim. Gəhdin özünə nəyzəy alın fələyim. Şam ilə mürəyim dərsə yəşir mənim. Şam ilə mürəyim dərsə yəşir mənim. Dəyərdin aləmay, dəyərdin aləmay, dəyərdin aləmay, dəyərdin aləmay. Şam ilə mürəyim dərsə yəşir mənim. Ustad Rəhmət. Şahin, sən ağır şəhərli üstündə Şamil Salahlının sözlərini elə oxudun ki, doğrudan Kərəmin o niskilli ruhuna belə çox incə bir sığal çəkdin, həqiqətən, var olasan. 1945-ci ilin 10 martından 1995-ci ilin 10 martına kimi olan o 50 illik yolu bu şehirdə yaxşı təqdim edib, var olun. Biraz niskilli məqamlara toxunduq, amma Kərəm özü ruhu etibarından, özünün təbiəti etibarından belə deyək ki, əhval gətirən, ovqat yaradan bir adam idi. O cümlədən də sazda, sözdə oxuduğu məqamlarda həmişə gözəlliyin, təbiətin və insanın gözəlliyini tərənnüm eləyən bir aşıq idi. Şeirlərində də bu çox, belə deyək, geniş şəkildə yer alıb. Elə şeirləri var ki, görürsən, indi dalbadal gələcək, görəcəksiniz, aşıqlar oxuyacaqlar. Gözəlliyin tərənnümünə həsr eləyib və gözəlliklə bağlı öz duyğularını ifadə edib. O mənada istəyirəm ki, bu yerdə bizim istedadlı aşığımız Əfsanə Kərimli saz bağrında gəlib Kərəm gözəlləməsindən aşıq Kərəmli elə bir şeirini oxusun ki, ondan görəcəksiniz ki, Kərəmin gözündə, könlündə gözəllik necə çağlayırmış. Buyursunlar. Mən aşığam təbiətim belədir.
sen. Bir dakikamız, bir dakikamız, bir dakikamız, bir dakikamız. Sen ben hamdan sen Çox sağ ol Günan. Gözəl İfan həm Kərəmin ruhunu şad elədi, həm də Kərəmin bu şeirini yazdığı xanım, onun körpələrinin anasının könlünü şad elədi. Bu sadağı bir çək yaşındadır. Amma onu deyim ki, Aşıq Kərəmin ömür gün yoldaşı, sazı sözü çox dərindən bilən bir adamdır. O harda, hansı məqamda nə olmalıdır, necə oxunmalıdır, hansı güllər vurulmalıdır, aşıqlar qədər dərindən bilən bir adamdır. Buradan da ona salamlar göndəririk. Sən də çox gözəl təqdim elədin. Var olasın. İkiniz də var olasın. Gözümüzü, könlümüzü gözəllik ruhuna köklədik və Kərəm də doğrudan yenə də deyirəm ki, gözəllik ruhuna bir bağlı aşıq idi. Düzdür, onun səsində çox maraqlı belə cizgilər var idi. Koroğlu oxuyanda, Misri oxuyanda. Orada da özünə məxsus cizgiləri var idi. O cümlədən Yanıq Kərəmlə oxuyanda, Kərəmlə bağlı göynərtili məqamlarda çox özünə məxsus çılğın və yanğılı bir təqdimatı var idi. Bununla belə, xoş məclislərdə, gözəl məclislərdə gözəlləmələrlə bağlı çox özünə məxsus meydan açırdı. Mən istəyirəm ki, bu yerdə istedadlı aşığımız Nail Fəttahov o Kərəm ruhunda olan gözəlliyi Hüseyni havasından bizə canlandırsın. Meydan aşığımızın.
ki gözəlləmə ruhu gəraylarında da çoxdur. O cümlədən müxəmməslərində də var. Bir çox müxəmməsləri məhz gözəlləmə ovqatı ifadə edir. Onları da yəqin ki, məclislərdə siz istifadə edirsiniz. Uğurlu bir yol göstərir o şeirlər, o şeirlərdəki gözəllik ruhu. Siz də onu yaşadırsınız, var olun. Aşıq Kərəm öz yaxın dostları ilə, xüsusən sənət dostları ilə zaman-zaman üz-üzə şeirlər də deyirdi. Bunları dəyişmədə adlandırmaq olar, dəyişmə adlandırmamaq olar. Bəzən görürsən ki, eyni rədif üstündə şeirlər oxuyurdular, mahnılar oxuyurdular. Məsələn, Barat Vüsalla, Zəkəriyyə Mehmanla,
Cəlal Qəhrəmanovla, Avdoğlu Sadıqla dəyişmələri var. Bunlar şərti mənada dəyişmələrdir. Sadəcə olaraq bir könül söhbəti kimi eyni rədif üstündə sözləri düzüb qoşurdular və eyni mətləbləri ifadə edirlər. Bu da sənətdə olan bir gözəllikdir. Onu da onun şeirlərində, onun yaradıcılığını sıx-sıx görməkdir. Mən istəyirəm ki, bir ayrı məsələyə də toxunam. O da onun daim duetlərə diqqət eləməsi. Özü də belə deyək ki, çox hər aşıqla da o diyetləri eləmirdi. Məsələn, Ədalət Nəsumovdan birazdan görəcəyik ki, üzvə oxuyurlar, müxtəlif aşıqlardan qabaq gənclər sözlər oxuyurlar. Yəni, öz səsinə, öz nəfəsinə, öz tempinə uyğun aşıqlarla o keyfiyyətləri ortaya qoyurdular. Bu yerdə mən istəyirəm ki, elə həmin ənəniyə uyğun olaraq, elə həmin bölgənin aşıqları olan Şaiq İncəli və Abdı Musayev üz-üzə bir turacı havasını, bura el arasında fəxri də deyirlər, turacı havası üstündə bir düet deyişməni ortaya qoysunlar, amma sözlər özünündür, rəhmətliyin, meydan sizindir. Sözün aşık oldum. Sözün
aşık oldum. Alır bizi şirin alem aman aman. Layla may bala may layla. Ameleli ilhamaları aşık hikâre. Sazınız ve sesiniz var olsun. Bu şehrin bir gözel cəhəti də odur ki, aşığın yaşadığı elin, elatın, mahalın obrazını yaradıb. Təhdiz obrazını yox, həm də elin, elatın obrazını yaradıb və o obrazda çox kaloritlidir və adamların ürəyindən xəbər verir. Siz də gözəl oxudunuz, var olun. Beləcə gəlib yetişdik verilişimizin sonuna, amma hamının gözündə, könlündə ustadın səsini bir daha eşitmək istəyi yarandı. Mən də elə düşünürəm. Və video lentimizdə diqqət elədim, qəhrəmanın havası üstündə Ədalət Nəsibovla üz-üzə oxuduğu bir ifa var. Burada balabançı da Cümşid İskəndərovdur, da gözəl bir balabançıdır. Bir daha görünür ki, böyük ustadlar hansı keyfiyyətlərə malikdir. Həm Kərəm İncəlinin, həm Ədalət Nəsibovun ifa tərzi, söyləyicilik bacarığı və səhnədə özünü aparmaq manerası böyük bir dərsdir, ustad dərsidir. O mənada mən istəyirəm bu lent yazısına bir daha diqqət eləyək, böyük ustadlarla bağlı o sirli, sehirli dünyaya birlikdə baş verək. Beləliklə, qızıl lent yaddaşı. Şirindi. Heyva ürütbədi, qandı, irindi. Nar səqir malıdı, hədisi dərindi. Cəsəti cismində, dənəsi cismində nar olacaqdı. Ol kəbarına bərək, Allah görər əskərəmin nədir. Ay, banam, canım.
Mehterin pirin Korkma sana kömey Dar olacak, dar olacak, dar olacak El asker bilmedin dünyanın sirin 105 yıl yaşadın hele dünyanın sirinden sen 5% bilebilmedin. El asker bilmedin dünyanın sirin, karanlığa ışık gerek acıca şirin, her zaman sesle inen mertlerin pirin, korkma dar gününde yar olacaktı. Dübara götürüp görek, Sön Bozalganlı cevabında el asker eminin ne diyeceğiz? Hörmətli saz sevərlər, bugün verilişimizdə çox böyük bir ustaddan danışdıq. Onun sənət taleyindən danışdıq. Sənət taleyində, belə deyək ki, başına gələn çətinliklərdən və son olaraq ömrün ona vəfasızlığından da söhbət açdıq. Bununla belə, Kərəm İncəlinin qoyub getdiyi sənət irsinin doğmalığı və istiliyi, hənri, mehri bizim üçün bugün də bir, deyək ki, bir dayanacaq nöqtəsidir, bir sığınma yeridir. Onun səsinə, nəfəsinə, onun istedadına həmişə diqqət yetirməliyik. Və düşünürəm ki, tale yaşatsaydı, qarşıdan 80 illiyi gələcəkdir, gəlib çıxa bilərdi oraya. Amma ömrün 50 yaşında qəfildən sənət yolunu və həyat yolunun kəsilməsi bizim üçün də bir niskil oldu. Bununla belə, Kərəmin o qısa bir zamanda yaratdığı sənət sehri, sənət inciləri hamımız üçün bir təsəlli yeridir. Qoy böyük ustadın ruhu şad olsun, onun sənət aləmində davamçıları var, onlar da o yolu uğurla davam etdirirlər və qarşımızdan çox böyük Kərəmin içərisində olan sevgilər, sevinçlər sənətimizlə birlikdə bizə üzbəyüz gələcək. Yenidən xoş günlərdə görüşmək olsun. Allah amanında.